Prezident administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyev DTX-nın Naxçıvanda keçirdiyi son əməliyyat həbsləri şərh etmək istəmir. Çin TV xəbər verir ki, Müsavat.com Naxçıvanda baş verənlərlə bağlı Ramiz Mehdiyevin mövqeyini öyrənməyə çalışıb. Canlı efirde telefon zənginə cavab veren AMEA'nın sabiq rəhbəri bu işdən uzaq olduğunu bildirib. Bilirsiniz, mən bu işlerden uzağım, ona görə bir şey deyə bilmərəm sizə, sağ olun. Daha sonra Ramiz Mehdiyev Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talibovun adını eşidəndən sonra dəstəyi asıb. Qeyd edək ki, bir müddət əvvəl Dövlət Təhlükəsizliyi Xidməti Naxçıvan Muxtar Respublikasının Dövlət Gömrük Komitəsində əməliyyat tədbirləri keçirib. Komitənin müxtəlif rəhbər vəzifəli şəxsləri məsuliyyətə cəlb edilərək həbs edilib. Həbs edilən şəxslər arasında Naxçıvanın Maliyyə Naziri Rafael Əliyev də var.